Həcər məsələsi ilə bağlı. Mən çox istəyirəm ki, bu məhkəmə təxirə düşsün sabah ki. Bu ailə sabah boşanmasın. Məhkəmənin baş verməsini istəmir isə, xanım, mənə baxın zəhmət olmasa, baş verməsini istəmir, sizə bir sual vermək istəyirəm. Bura çıxmağınızın əsas səbəbi nə idi? Lalə xanıma dünən dediniz ki, mən boşanmaq istəmirəm, ailəmdən ayrılmaq istəmirəm. Bəzən elə olur ki, bizim mimikalarımız, adicə jestimiz, baxışımız bir kişini fikrindən daşındıra bilər, əgər haqlısızsa. Mənim sizdən bir şey xahişim var. O maskanı çıxardın və yoldaşınızın üzünə baxaraq deyin ki, mən səndən ayrılmaq istəmirəm. Bir, siz ya maskanı çıxartmaqda iki səbəb ola bilər. Ya utanırsınız dediyinizə görə, və yaxud da gizlətdiyiniz və aşkara çıxmaq istəmədiyiniz nəsə məqamlar var. İkinci nüans məni çox narahat edir açığı. Və mən sizə bildirmək istəyirəm ki, o maska çıxdığı halda ən çox doğrular orada üzə çıxacaq. Çıxartmaq istəyirsiniz üzünüzdəki maskanı? Nədən utanırsınız? Hadisəli, bəli, özünüzdə deyirsiniz ki, məcburiyyətimiz var idi, məcbur eləyiblər, o maskanı çıxardı. Mən üzr istəyirəm sizdən, ayaq üstə deyəcəm bunu. Ayaq üstə, buyurun. Mənə belə gəlir ki, nədir ki bu belə? Azərbaycan qanunlarına güzəlişlər eləmək lazım. Deyil, nə barədə? Nə ilə bağlı? Yenə uşaq, anadan olmaq, ona adı qoyanda o dəqiqə adı qoymasın. Mikrofon verin, necə? Mikrofon verin, eşitmir. Yox, sizin mikrofon eşitmir. Necə mən eşitmədim, nə təklif etdim? Mikrofon işləmir, deyəsən, mikrofonu düzəldənə qədər mən təcili dostlarımıza təşəkkür edim, amma bu saat deyəsən etmişəm, növbəti saat. Tamam. Nə deyirsin? 19-20 yaşında o özü necə aparır? O adı doğrudan bilirsə, ondan sonra qoysun. Elşad əm, zarafat mı edirsiniz? Uşağa qoyurlar ələ adını. Elə bir günah obyektinə elə bir günah işlədir ki, ələ adı ona uyğundur, valla. Ona görə də Həcər adıdır, ələ adıdır, Hüseyin adıdır. Bunları özün doğrudan sonra qoymaq lazımdır. Ələşir. Həcər xanım, siz zorakılığa məruz qalmışsınız. Hər yerin yaxşıqçısı olan kimi, adı daşıyanların da yaxşıqçısı vardır. Digər zorakılığa qalan xanımların da haqqını müdafiə etmək kimi niyyətlə aç üzüvü qoy hamıda görürsün. Bəli, bax bundan sonra əsas doğrular ondan sonra çıxacaq. Və mən neçə gündür bir söz deyirəm, bugün də deyəcəm. Bu qızın haqlı tərəf olmasa gəlib bu qədər millət önündə özünün o haqsız tərəflərini, yəni ona olunan haqsızlıqları göstərməyə çalışmaz. Müraciət edib və ona qarşı belə bir zorakılığın olduğunu deyir. Biz istənilən halda zorakılığa yox dediyimiz üçün və şiddətlə qınadığımız üçün... Məni qınasalar da, qınamasalar da. Mən xanımı tanımıram, nə qohumumdur, nə bir şeyimdir. Burada görəm, dünəndə efiri başından sonuna kimi izləmişəm. Mən xanımı müdafiə eləyəcəm. Niyə görə müdafiə eləyəcəm? Biz həmişə, burada gender bərabərliyini ola bilər ki, pozuram. Özüm o məsələ ilə məşğul olsam da, amma pozuram yenə də. Amma niyə? Bəzən qadınların məsumluğundan istifadə olunur. Bəzən qadınların zəifliyindən istifadə olunur. Bəzən qadınların avamçılığından istifadə olunur. Təhsilsizliyindən, savadsızlığından. Elşad mənim, çox xahiş edirəm, sözümü kəsməyəsiniz. İstifadə olunur. Bunu da eləyən kimlərdir? Kişilər. Bunu eləyən kişilərdir. Qadın. Qadındır. Qadın həm zəifdir, həm zərifdir. Onu qorumaq lazımdır. Onu da kimin üzər... İndi biz bu qadını... Gəlin, hamımız ona bir daş atağın. Bilə ki, xanım özü... Mən burada xəyanəti təbliğ eləmirəm. Siz məni düz başa düşün. Amma mən demək... Elşad müəllim, Elşad müəllim. Elşad müəllim, baxın, gəlin bir söz deyək. Yaxşı. Heç sataşmamışsınız, ha? Gəl belə danışaq, Mehdi. Gəl araşdıraq, sonra fikir bildirək, peşman olma sonra. Üç uşağının anasıdır. Allah təmizliyə çörə pulu qazanır. Sahələrdə gedir, otları, avaqları...
işləmək istədi, özü belə elə, hər şey özü elədi. Hər şey özü elədi. Mehdi, siz sizdən çıxmış. Ətrafında nə qədər qadın var? Hansı könüllü gedər alaq təmizlər? Heç biri. Heç biri. Heç biri. Bax bunun əllərinə. Əllərini görürsənmi? Mehdi, sizin o qohum var, ha? O Azərdir, hər kimdir? Azər olmasın, o birisi olsun. Sabahsa onun evinə ən çoxlu gələcək. O elə eləməli. Biz son sözü əvvəl deyirik, sonra da peşman oluruq. Biz, amma bu demək deyil Elşad müəllimin dediyilə narazı. Dostlar, həqiqətən də bu telefon götürülməməli idi. Amma məməli idi, götürülüb. Götürülüb artıq. Bir oyun qurulub, oyunun qurbanı var burada oturan. Sizdən, bəyək emosional danışdığım, həqiqətən. Məsələn, mən xanımı tanımıram. Yəni, heç vaxtda onunla ünsiyyət olmamışam mən. Ümumiyyətlə, bu xanımın timsalında görük olmalıdır, nümunə olmalıdır ki, yəni, siz demiş, bəyək yaxşı vurguladınız ki, ayrıl, boşan, sonra nə inirsən elə, ailəli olan vaxtı normalara, Azərbaycan ailə normalarına kişi də, qadın da riayət eləməlidir. Yəni, baxın, məsələ budur, xanım, mən insanı azadır ondan sonra yəni. Buyurun. Mehdi bəy. Dostlar. Və qanuna bıraxmaq lazım, təcavüz varsa. Zor-zor varsa o qanun qarşına cavab verməlidir, gelib o həbsə yatmalıdır adam. Mehdi bəy, çox razıyam ki, əgər doğrudan da qadına qarşı hər hansı bir qarşı olubsa, həbsə yatmalıdır, həbsə olunmalıdır, qanun qarşına cavab verməlidir. Xanım, indi sizə söz verərəm, ikinci ilə yaxındır bu verilişdəyəm və hər dəfə deyirəm ki, nə olar, burada oturan insanları özünüzlə müqayisə etməyin. Onların düşüncə tərzi başqadır, onların dünya görüşü başqadır. Mən 8-ci sinifdə oxuyanda gecə saat 5-də Çaldıran Döyüşü kitabı bitmirdi deyə yatmırdım. Bunlar onu oxumuyublar. Bunlar bizim kimi dünya ədəbiyyatı oxumuyublar, Azərbaycan ədəbiyyatı oxumuyublar. Düşüncələri çox şahələnə bilmir. Bəlkə də heç qapıdan bayra icazə verməyiblər çıxmağa. Biz xarici ölkələrdə gəzəndə adamlar Bakını görməyiblər. Anlayırsınızmı? Gəlin, onların öz düşüncə edib adam, vuraq öldürəkmi?